Windham Dubai Marina Oteli qonaq gələn hər kəsə dəbdəbəli və möhtəşəm görüntüsü olan nömrələr təqdim edir. Amma otelin ən böyük otaqlarından birinin daimi sahibi var. Yüksək vəzifəli Ukrayna məmurlarından birinin həyat yoldaşı otağı gizlicə alıb. Bu, Ukrayna məmurlarının Dubaydakı investisiyalarını gizlətdiyi 10 haldan yalnız biridir. Bu faktları Azadlıq Radiosunun Ukrayna xidməti Dubai Unlocked sənədlər əsasında üzə çıxarıb və araşdırma hazırlayıb. Bu çağırışı mən baş nazir adından Ternopil Tibb Peşə Məktəbinə göndərmək istəyirəm. Danışan Nazirlər Kabinetinin Sosial Siyasət Departamentinə 10 il rəhbərlik eləmiş Vitali Kabloşdur. O, həmçinin hökumətin korrupsiya risklərinin dəyərləndirilməsi qrupunda da işləyib. Kabloşun həyat yoldaşı Natalya Dövlət Pediatriya İnstitutunun şöbələrindən birinə rəhbərlik etdiyi halda, onun Windham otelində 331 min dollar dəyərində otağı var. Lakin bu otaq barədə məcburi illik deklarasiyalarda Kabloşun əmlakı kimi məlumat yer almır. Siz Dubaydakı Windham Dubai Marina otelindəki nömrəniz barədə niyə deklarasiyada məlumat verməmisiniz? Mən ilk dəfədir bu barədə eşidirəm. Bu ki, sizin ailənizindir, sizin həyat yoldaşınız onu alıb. Bu haqda ilk dəfədir eşidirəm, başa düşmürəm. Otel otağının alınmasının gerçəkləşdiyi 2018-ci ildə Kabloş və həyat yoldaşı gəlirlərinin nömrənin dəyərinin cəmi 15% miqdarında olduğunu deklarasiyada qeyd ediblər. İndiki halda bu 331 min dollara görə aydındır ki, 2 ilə qədər həbs cəzası almaq olar. Sadəcə, mən bilmirdim demək kifayət deyil, ən azından yazılı izahat verməli olacaqsınız. Bu isə Dubaydakı Bürc Vista Qüllə 1 yaşayış kompleksinin reklam çarxıdır. Bu da Viktor Pereplitsdir, İskra Dövlət Müdafiə Müəssisəsinin baş meneceri. 2014-cü ildə onun həyat yoldaşı Irina Bürc Vistada 430 min dollara mənzil alıb. Mənzil yenə əmlak barədə deklarasiyaya daxil edilməyib. Cütlük deyir ki, onlar mənzil haqqında heç nə bilmirlər. Amma sonra Azadlıq Radiosu onların qızı Olga ilə danışa bilib. Anam burada yox idi, mən ondan icazəsiz buranı almışam. Bəli, mən sadəcə anamın adını göstərdim, çünki məndə onun adına tam vəkalət var idi. Məndə hər şey, sübutlar var ki, bunlar onların xəbəri olmadan alınıb. Amma Olga dediyi sübutları Azadlıq Radiosuna göstərməkdən imtina edib. Onun atası isə radioya deyib ki, alış zamanı qızı Dubaydakı zəngin şeyxlə görüşürmüş. Bura isə Birləşmiş Ərəb Əmirliklərinin qlobal simvoluna çevrilən süni arxipelag, yəni Cümeyra palmasıdır. Qonşu sahilə başqa Ukraynalı məmur təxminən 15 milyon dollar yatırıb. Əvəzində isə hələ tikilməsini gözlədiyi 16 dəbdəbəli mənzil alıb. Dmitri Rahmatulin indi Kiyev Şəhər Administrasiyasının Nəqliyyat Departamentinə rəhbərlik edir. O, Azadlıq Radiosuna deyib ki, onun Dubayda deklarasiyaya salmaq üçün hər hansı əmlakı yoxdur. Tarixən belə olub ki, Birləşmiş Ərəb Əmirlikləri sizin pullarınızın təhlükəsizlikdə olduğu və sualların az olduğu yer olub. Əgər sizin pullarınız var və bunu ölkənizin nəzarətindən çıxarmaq istəyirsinizsə, o zaman Birləşmiş Ərəb Əmirlikləri tarixən hər zaman bunun üçün əla yer olub. Bu, Ukraynalıların Dubayda sahib olduğu 10 nümunədən sadəcə 3-ü idi. Dubai Unlocked sənədlərinin sızması fərqli ölkələrdən olan insanların bunu etdiklərinə dair çoxsaylı hallar ortaya çıxarıb. İndi bu 10 Ukraynalı məmur suallara cavab verəcək adamların siyahısındadırlar.